Cənab generalımız, Həşimov Polada həsr olunmuş şeiri söyləyəcəyəm. Əsgərin yanında oldum hər zaman. Torpağın uğrunda verəməcən can. Sən ölməz bir oğu, milli qəhrəman. Sənə sağlığından layiqdir bu ad. Cənab generalım, Həşimov Polad. Sən gərdə əsgərlə çiyin-çiyinə, döyüş libasını geydin əyninə. Dözmədin vətənin qəmti aleyinə. Can qoydun torpağı etmək üçün azad. Cənab generalım, Həşimov Polad. İnşallah ordumuz zəfər çalacaq. Sənin istədiyin bir gün olacaq. Mərdliyin dillərə dastan olacaq. Bunu silə bilməz. Nə düşmən, nə yad. Cənab generalım, Həşimov Polad. Allahdan min rəhmət diləyirik biz. Ruhun qarşısında baş əyirik biz. Bu vətən bayrağı söz veririk biz. Açacaq Şuşada, Laçında qanad. Cənab generalım, Həşimov Polad.